Əziz izləyicilər, Sədrət Ticaret Məqəzindəyik. Sədrət Ticaret Məqəzi Şinliyyat Bazarı Sıra 3 Korpus 2 mağaza 20 saylı mağazadayı toy mallarının toplam ve pərakəndə satış. Bu xana dəstləri 40 manatdır, 35 dənədir xana sayı. 4 rəngdədir. Qırmızıdır, rozadır, qızılı rəngidir, bordo rəngidir. Sonra bu versiyalardır. Bunlar 35 manatdır. Bunların da rozası, qızılısı, bordo rəngi, qırmızı rəngi var. Bir də bunların 8 künc versiyası var belə. Bunlar da eyni qiymətdir, 35 manatdır. Bunlarda da xana sayı 30 dənə olur. Sonra aşağıdakı dəstlərimizdir. Bunlar 40 manatda bulardı. Bunlar 55 manatdır. Bunlarda xına sayı 40 dənədir. Stəkanlı belə olan belə də var. İçində də xınaları var. Görə bilərsiniz. Belə bir əsya vardır. Bunlarda 50 manatdır. Bunlarda da xına sayı 40 dənədir. Daramasla forması da var. Stəkanlı forması da var. Yəni indirim onların məhsulları yoxsa elə həmin qiymətlər? İndirim var. Bəli, indirim var. Bunların qiymətlərində. Yəni, rozsuz versiyaları var belə 25 manat. Neçədir gəlin? Bunlar da 25 manatdır bunlar. Yuxarıdakılar da bunlar da 25 manatdır. Bunun buta versiyası var. Bu da 25-dir. Sonra 51 dənəlik var. Bunlar 2 mərtəbəli. Bunlar 25-dir. Qabların bir mərtəbəsi var. 31 dənəlik qana sayılır. Bunlar da gəlir 20 manata. Bunlar da 35 manatdır. Bu belə versiyalar da var, fərqli rənglərdə. Bunlar da gəlir 25 manata. Bəs bunlar necədir? Bunlar 35 manatdır. Nədən sonra? Bu üzərlikdə, üzərlik boncuq. Bunlar da 20 manatdır. Bunlar da 15 manatdır. Belə versiyalar da var, balaca. Bunlar da 13 manatdır. Ondan sonra belələr də var. Bu bunlar da 13 manatdır, sonra 10 manata var yukarıda. Bunlar 3 manatdır. Hamısı 3 manatdır. Bunlar da bel bağlı. Bunlar da müxtəlif qiymətdir. Bəli, 3 manatdan başlayır. Bir də Swarovski qaşlar var, şişə qaşlarla yığılma. Bunlarsa gəlir, demək 30 manata. İndi hatırladım ki, əziz izləyicilər, toy mallarının toplam ve pərakəndə satışı mağazasındayıq. 2 dənə WhatsApp nömrəsi var burada. Sərhəd Cahid Məqəzi, Şinliyyat Bazarı, 3-cü sıra 3, korpus 2, 20 saylı mağazadır. Bu lampələr şişəsi ilə bir yerdə 25 manatdır. Yəni, bəzəklərinin fərqi yoxdur. Bu da bunlardır. Bunlar da hamısı 12 manata gəlir. Bunlar bəzəkli hamısı əlişdi. Hamısı əlişdi bunlar. Güzel əlişdi. Hamısı qiymətli 12 manatdır, şişəsi ilə bir yerdə. Hamısı eyni qiymət. Bəs belə güzgülər neçədir? Bunlar gəlir 55 manatı dəstdir, şamdanla ilə bir yerdə. Bu da 55-dir, bir də belə model var. Bunlar isə gəlir 70 manata. Bunlar bu dəstlər isə gəlir 45 manata. Belə şamdanlarla götürəndə isə bunlar isə gəlir 40 manata. Bunların böyük razmerləri də var. Bunlar isə 45 manata hamısı. Yəni fərq eləmir bəzəklər. Bir de ucuzlu dəstlərimiz var, onlar yuxarıdakılardır, onlar da 25 manatlı dəstdir, şamlardan yerdir. Varın şamlardan yerdir. Bunlar da kəllə qənddir, bunlar da nabatdır. Bu dəst gəlir demək 35 manata, sonra şişəli versiyalar var, bunlar 55 manat. Bunlar da kəllə qənd, boxçalarında da nabatlardır. Sonra çubuğlu nabatlı olanlar var, maqnum edirlər. Bunlar 50 manatlı içi parçalarına var. İçi güzgülü var, mələklə olanlar. Bunlar 55 manatdır. Bir belə var, bunlar da çubuğlu nabatlandır, içi güzgülü dəstək. Bunlar da 60 manatdır. Sonra qablı olan var, içi zirkanlı lazer kəsimdən bəzəkli belə dəstimiz var. Bu 60 manatdır. Listur bəzəkli olanlar var, bunlar da şişə qaşdan bəzəkli. Bu 120 manatdır. Bunun xına dəsti də var, xına dəsti də eyni qiymətdir. Bu da 120 manatdır. Bunlar da ucuzlu dəstlərdir. Bunlar 35 manatdır. Bunlar da 30 manatdır. Belə dəstlərimiz də var. Bunlar da 30-dır. Bir dənə bu magnoletindən olan 35-ədir. Bir də beləsi var. Bunlar da gəlir 45 manatdır. Bunlarda da nabat var. Bunlar da. Bu belə dəstimiz var. Bu da 40 manatdır.
Bunlar da 28 manat. Üstü kaçlı olanlar. Üstü günler olanlarsa gelir 22 manat. Üstü günler olan. Bir de böyle mirvari bedenli olanlar var. Roz rengi de var, krem rengi de. Bunlar da 30 manattır. Ne çeli? Bu silikon kredi, bu içi kodlu olanlardır. Birin vurursan zayıf kızdır, birin vurursan möhkem kızdır. Bu 7 manattır, bir de ucuzu da var. Bunlar da 3 manattır. Ha, bu daha keyfiyyatlı, daha acımalı. Orada müxtəlif var. Orada qraf bilərdir, həsiliklər. 2.50'ye var. 6'da bunda, 5 manatada götürə bilərik. Bunlar 8 manata var. Ondan sonra 12 manata var. Bu onu çox olanlardır. Bu lent formaları var. Qiymətlər üstündə yazılır. Bunlar qasım güllər haqqında bir bazı qiymətlər. Bunlar xınada qol gülləridir. Hanımlar bağlayırlar qollarla. Bunlar da 7 manata var, paskası 8'ə var. Ondan sonra beləsi var. Bu da demək gəlir 10 manata. Fərqli-fərqli qiymətlər. 12 dənə olur paskasında. Bu güllər neçədir, bu balaca güllər? Bu güllər paskada 144 dənə olur. Bunlar gəlir 6 manata. Kavuz ziviyyətlər var da var. Bunlar da eyni qiymət. 6 manatı 144 dənə. Bura tumurcuq güllərdir. Bunlar qızılı ilə gümüşü rəngi bir dənə gövdəlidir. Qalan rənglər hamısı 3 manat 50 qəpidir. Bunlarda da 144 dənədir paskada. Əziz izləyicilər, toy mallarının Topdan və Pərakəndə satışı mağazasındayıq. Burada 2 dənə WhatsApp nömrəsi var. Sədriyyət Ticaret Mərkəzi, Şirniyyat Bazarı, sıra 3, korpus 2, 20 saylı mağazdayıq. Bu mağaza sizlərin yolunu göstərir, əziz izləyicilər.